dəqiqələrdi. Hara baxıram, mən də bu insanları bu gün tanımıram. Sizləri çoxdan tanıyıram. Bizim hər birimizin bir niyyəti var. El obamıza toy deyin olsun. Qədəmləriniz həmişə xoş günlərə uzasın. Bizim xanım müğənnilərimizdəki Nazlı xanım, sizləri də ürəkdən salamlayıram. Mənə xəbər verdilər ki, o xalq uduzundan yaxşı tanıdığımız Səbirə xanım buradadır. Səbirə xanımı mən ürəkdən salamlayıram. Şirvan bölgəsinə gedəndə həmişə Səbirə xanım orada belə suvarı balasını o toylarda görmüşəm. Yəni nəinki Şirvanımızda, Azərbaycan hər yerində sevilir Səbirə xanım. Xoş gəlib səfalar gətirmişsən Səbirə xanım. Gəl bura, elə gözəl bir musiqi ilə sizdən başlayaq. Və əziz musiqiçilər, istədiyiniz zaman bax burada çıxış da eləyə bilərsiniz. Yəni bu ailəvi bir toydur, gözəl bir toydur. Yəni burada hər bir qonağımın haqqı çatır. Elə deyil Sərval müəllim. Halal olsun. Səbirə xanım xoş gəlib. Səfalar gətirmişsən. Buyurun. Bu vaxtınız xeyir olsun. Mən burada yerləşən bütün insanları salamlayıram. Başlıca gözəl musiqiçilərimizə bir alqışda gəlsin, xahiş edirəm. Onlar elə bil ki, oxuyurlar. Bizim yəni, özümüzü bir alqışlayaq da o deməkdir. Ay, çox sağ olun. Çox sağ olun. Tural qardaşıma, əzizimizə, qardaşımıza, biz ailəvi dostluğuna göz aydınlığı verirəm. Öz adımdan, ailəmiz adından. Tınar balamız, böyük oğlan olsun, gün o gün olsun, Allah tala bizə qismət eləsin, onun böyük toyunu görək. Ne kadar sessizce örmüş ağlarım, bir çare gönül uzanmıyor ki kolları, hep kara kaber getirdi yaz yağmurları. Senden bir haber geçer mi ömrüm kalanı? Belki öyle can bulur yarım kalan hikaye.
Səvirə xanım. Amma çoxu bir oynaq mahnı da istəyirdi səndən. Mən elə başa düşdüm. Bilmirəm, səhv edirəm ya yox. Davam eləyə bilərik. Buyurun. Ay, sağ ol. Görürsünüz, mən demək yanılmamışam. Bay, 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 bay. Başlayırıq yenidən, ha. Məni məndən ala gözəl. Aman, kəlmə düşmürsən. Kimi ay
gəl Ayşan, Ayşan Gəlin zövq alalım Ay dostlar bu məclisimizdən Allahdan arzum budur aytılar qardaş Günlər o gün olsun ki Tunar bəng üçün durulsun Böyük bu məclisimizdən Səbirə xanım, çox əla, təşəkkür edirəm. Var olasan, əyləşin, halal nemətlərdən nuş eləyin. Biz də məclisimizi davam eləyək.